Salam değerli izleyiciler, Başşehir Nərimanov rayonunda Təbriz küçəsi sonrasının yaxınlığında 17 mərtəbəli binanın 14-cü mərtəbəsində 71 kvadrat bir otaqdan 2 otağa düzəldilmiş ideal bir mənzil təqdim edəcəm sizə. Mənzilimiz təmir olunub və təmirdən sonra yaşayış olmayıb. Çox keyfiyyətli, bahalı təmirdir. Modern tərzə yaxın, ideal bir təmir olan mənzilimizin. Mənzili təqdim edeyim sizə, hal-hazırda qonaq otağını görürsünüz. Venesiya boyalarından istifadə olunub, taxta dekor işləmələr, modern tərzdə spotlardan. Üstümüz tam asılı vəziyyətdədir. Qapılar hamısı keyfiyyətli, elektrik qutuları hamısı keyfiyyətli. TV çıxış, internet çıxış hamısı qoyulub. Modern tərzdə yumşaq dəstlər bura yerləşdirib, mənzili ideal şəkildə sala bilərsiniz. Və mətbəx, studiya mətbəxdir. Şüşə ilə ayrılıb, ikili qapı və mətbəximiz, mətbəxi göstərək, tam mətbəx mebeli quraşdırılıb, üstü tökmə mərmər, ikili moyka, soyuducunun yeri, Türkiyə membranı, ən keyfiyyətlisindən, qaz peçi, aspiratoru, sobanın yeri hamısı nəzərə alınıb və mətbəxin polu qranitlərdən istifadə olunub, isti poldur. Və patolog işləməsi, modern tərzdə spotlar, jaluz pəncərə, ideal bir mənzildir, super bir mənzildir, istilik sistemində kombidir, radiatorlarımızı göstərək, gizlədim də radiatorları qapının arxasına, bu da qəşəkdir, yəni gözəldir, bilinmir evdə radiatorun olmağı, səliqəli görsənir. Və dəhlizimiz, buyurun dəhlizə göstərək, giriş qapımız, elektrik qutuları yığılıb, bir dənə yataq otağımız, bir dənə geniş sanuzelimiz var. Sanuzeli göstərək, sanuzeldən başlayaq. İdeal bir sanuzeli var, çox geniş. Qrantlər, isti pol, duş kabin, duş aksesuarları kifayət qədər geniş, içində rahat hərəkət eləmək olur. Və patolog işləməsi, asma tavan, havalandırma sistemi, moydadır, suşulka, unitaz. Bu da bir rəftə qoyulub belə, çox gözəldir. Və qardırov mebeli yığılıb burada, üzük-üzgülü, qapların, dekorların uyğun, qapını bağlayıb bir dənə göstərək. Qapı işləmələri ilə qardırov mebelinin işləməsi dizaynerlər eyni üzrə edib, çox gözəllik qatır mənzilə və içi kifayət qədər dərin. Görürsünüz, dərinliyi superdir, patologa kimi işlənib. Kifayət qədər paltar tutur. Və yataq otağı çox zövqlü, işıqlı, lüks görsənir mənzil. Mənzilə gəlib əyni baxış keçdiyiniz zaman, bilmiyorum videoda necə düşür, gəlib mənzili görsəz, çox hoşunuza gələcək. Lüstrumuz, pərdəmiz asılı vəziyyətdə, bir dənə geniş eyvanımız var, kombi sistemi orada qoyulub və taxtın yeri burada nəzərdə alınıb, üzbəüz. TV çıxış, internet çıxış, elektrik qutuları hamısı qoyulub. Pollar bahalı keyfiyyətli, laminatdan istifadə olunub. Keyfiyyətlidir, superdir, patolog işləmələri, spotlar, ağ spotlar, ağ lüstr. Çox gözəl görsənir mənzil və kondisionerlərin hamısı elektrik xətləri atılıb. Qonaq otağında da və yataq otağında da hamısı ideal şəkildədir. Lüksdür mənzil, çox xoşum gəldi, balaca ev axtaranlar üçün. İdeal bir mənzildir və sonda qiymət barədə, bina barədə məlumat verim sizə. Bina yerləşir Təbriz küçəsi sonrasının yaxınlığında. Buradan Nərimanov metrosunda piyada yola çıxsan Seydər Əliyev mərkəzinin yanından 10 dəqiqəlik məsafədir. 17 mərtəbəli binadır. 17 mərtəbəli binanın 14-cü mərtəbəsində ideal bir mənzildir. 71 kvadrat bir otaqdan 2 otağa düzəldim mənzilimiz. Start olaraq qiyməti 168 min manatdır. Real alıcılara da real indirim olacaq. Evyəsi dedi ki, gözəl indirim edəcəm. Gəlsinlər mənzili, baxsınlar, razılaşaq. Verəcəm mənzili dedi. Ürəyimə yatan insan olsa gözəl də indirim edəcəm. Növbət çəkilişlərdə görüşərik. Sağ olun.